Peygamberin zamanında deve var idi ve ona göre de Peygamberimiz deveden istifade edirdi. Özü de yaxşısından. Belə çünki Peygamber salavatullah bugün sağ olsaydı, avtomobilin de yaxşısından istifade edirdi. Ama en yaxşısından yok. Çünki bu kelam da Peygamberimize məxsusdur. Xeyrul umur avsatuhe. Yani işlerin xeyirlisi onun orta etdi. Yaz, təziyyə mərasimlerinin təntənəli keçirilməsinin, ehsan məclislərinin təmtəraqlı, zəngin olmasının, bəhsəbəs nəticəsində ruhun yad edilməsinin, bədənin xətrinə yaddan çıxarılmasının kütəvi məzəmmət hədəfinə çevrildiyi bu günlərdə, mən İslam dininin yaradıcısının özünün hər bir işin orta həddi barədə fikirlərini naha xatırlatmadım. Bu saat dəvdə olan mövzudur, yas mərasimlərində zəngin süfrə, bana qədər verilən ehsan, kasıb küsubun borca düşməsi, hətta kredit götürüb, güya yas verdiyinə görə müflisləşməsi. Xilasə, cəmiyyətin əsnəməyə qətiyyə macalı yoxdur. Əslində ehsan dilimizə yaxşılıq kimi tərcüm olunur, amma biz onu pisliyə çevirmişik. Yəni, o bir yaxşılıq kimi yəqin ki, çox olmalı. Amma ifrat olmasın deyə Peyğəmbərimizə müraciət edirik. Hər işin orta həddi xeyirlidir. İndi isə baxaq ki, orta kim üçün haradır. Kasıb adam üçün bu orta bir, varlı adam üçün isə başqa bir nöqtə ola bilər. İraq olsun, mənim tax ki, ən yaxın adamım rəhmətə gedib. Mən ehsan verirəm, süfrə aş verirəm, salat verirəm, çay, hala verirəm. Dərdin içində olan mənə, özünün son borcundan çıxmış kimi rahat hiss etmək istəyən birisinə icra nümayəndəsi gəlib deyir ki, bunları yığışdır. Mən o zaman o sözü mənə deyəni ən sərt şəkildə qapımdan, nə bilim nə kimi qovar, mərasimdən sonra isə mənim şəxsi həyatıma qarışdığı üçün məhkəməyə verərəm və bəlkə də udaram. Doğrudur, bəziləri belə başa düşür ki, Fatihə yas yeməyinin nuş olsun kimi bir ifadədir. Amma ehsan sadəcə yemək məsələsi deyil. O, Quran-ı Kərimdə hər dəfə mübarək əməl kimi xatırlanır. İfrata gəlincə isə o yalnız ehsanı yemək yeri bağlı deyil. Sən qızılı çadıra buyuracaqsan. Sağ ol. Sən də buyur ağ çadıra. Bəy bura. Al paros. Sənin yerin oradır. Məgər yolun düz üstündə bir zamanlar oğlu olanı döndürdüğü ağappaq çadırı, qara yerinə quraraq cəmatın yolunu bağlamaq, bununla da adi yolcuların ürəyin içində qarğış və söyüş sahibi olmaq yaxşıdır? Bəs bu antisavabı kime yazar? Bəs bu mərasim qaydalarının pozulması deyil? Kimsə ölənin ruhunu düşünür, səxavət göstərir. Bunu niyə bədən səviyyəsində qəbul edək? Onlar ehsan süfrəsi ilə öz dərdlərini unutmaq istəyirlər. Yeyin, ruhu şad olsun deyirlər. Mən şəxsən belə demişəm. Heç kimə pulunu necə xərcləməkdə məhdudiyyət qoyula bilməz. Daha yaxşı olardı ki, Nazirlər Kabinetində 7 il dikilişib qalan, məmurların qazancının halallıq dərəcəsini yoxlamalı olan sənəd, gəlir deklarasiyasının aqibəti bir yerə çıxarılsın. O zaman bəlkə yas mərasimlərinə, toy mərasimlərinə müdaxilə etməyə ehtiyac da qalmazdı. Çünki təntənəli yası da, dəvdəbəli toyu da əsas etibarilə varlı adamlar eləyir. Bir əsavəyə çıxar. Bizdə elə bu vaxtacan belə toy olmuyor. Belə toy kimə gərəkdir? Bəs toysuz necə olsun? Kim nə deyir ki? Ancaq hər şeyin həddi olmalıdır. Elə bil yarışa giriblər. Kimin cibi daha qalındır? Pulları çoxdur, neyin əsinlər? Canan, yalvarır, can peşanlıq eləyirlər, sağ olun. Varlığın isə böyük bir qrupu tövsiyə verənlərin ya arasındadır, ya da arxasında. Demək odur ki, yas və toy mərasimlərinin keçirilməsi qanunla yox, əxlaq qaydaları ilə tənzimlənən məsələlərdir. Bura administrativ müdaxilə ancaq problem yarada bilər. Unutmayaq ki, Sovet İttifaqının Allahsız zamanlarında dini elə yas və təziyyələr qoruyub saxlayıb. 3, 7, 40, cümə axşamı kimi ənənələr qoruyub saxlayıb. İcra nümayəndəsini əlində Xudayar bəyin dirijor çubuğu yas məclislərinə buraxmaq olmaz. Mütləq bir zibili çıxacaq. Ən yaxşısı olardı ki, Qafqaz Müsəlmanları İdarəsi mollaların formasını dəyişdiyi kimi məzmunu da dəyişdi. Tutaq ki, molla məclisə daxil edir. Burada Peyğəmbər Salavatullahın orta dediyi həddin pozulduğunu görür və içəri daxil olmaqdan imtina edir. Molla masanın üstündə araq görsəməyə görə məclisə aparardı? Əlbəttə yox. Qoy bananı da, qoz mürəbbəsini görəndə də aparmasın. Məclisdən nümayiş gələn şəkildə çıxsın. Bu hal bir neçə dəfə təkrar olunarsa, bir qayda halınalarsa, təbii ki, yaz sahibləri özünü, daha doğrusu süfrən üstünün artıq naz nimətlərini yığışdıracaq. Amma öz aramızdır. Görəsən, nə qədər belə öz qazancından dinimizin naminə imtina etməyə hazır olan molla var. Ehsan süfrələrini administrativ müdaxilə yolu ilə Müdafiə Nazirliyinin əskər qidası rasyonu reqlam etmək keçirmək olmaz. Bu, gülməli olardır. Ən doğrusu, ictimai qınaqdır. Hər bir kəsin ilk növbədə öz nəfsi və tamahı, başqasından geri qalmaq istəməmək kimi xüsusiyyəti ilə mübarizə aparmaq qabiliyyəti. Nə qədər işitmişik, onun ehsan süfrəsində dainələr yox idi. Ona görə mən də məcbur qaldım. Cəmaat nə deyər? Deməli, Allah yox. Cəmaat. Deməli, bu məsələ bizim hər birimizin gücümüzün çata biləcəyi məsələdir. Sadəcə olaraq,
biz gücümüzü tətbiq edib özümüze qalib gəlməyi, öz tamahımıza, nəfsimizə qalib gəlməyi bacarmalıyıq. Bir sözlə mənim əzizlərim, müsəlmanıqsa, gəlin məclislərimizi müsəlman kimi keçirək. Yox, müsəlman deyil isə, onu gəlin məclisimizdə araq da verək, zakuskada. Deyək ki, hayf deyil başqaları. Bir de ki, Murad, sənin fikrin o bizim müsəlman yaslarını gedməsin, ey. İçki filan olmur. Onlarda başqa cürdür, səni. Uruslarda başqa cürdür. Onların yasında vur ki vurasan, vur ki vurasan. Bana haberin yoktu. Bir defa bu Rusların meclisinde oldum. Stol üstünde ne yok ay Murat? Arağından tutmuş teze pivesine kimi? Hamsi. Bilirsen Murat, zamanı pisti. Burada bir şey de yadıma düşür. Bir halda ki ifrat ve israftan danışırıq. Qəbristanlıqlarda adi həyat yaşamır. Xidmətiylə yalnız yaxın adamlarının yadında qalan insanlara qoyulan heykələr mövzusuna toxunur. Müsəlman qardaş və bacılar, yolunuzu ara bir uzaqdan yox, elə Bakıda xristianların dəfn olunduğu qəbristanlıqlardan salın. Onlarda zəmanəmizə uyğun olmayan bir təvazökarlıq var. Elə bil ki, müsəlman onlardır, biz deyilik. Adam az qalır yerə girsin, ölənlərin yerinə. Hərəmiz bir heykəl qoyuruq. Yeri gəlmişkən, General Şıxlinskinin, General Mehmandarovun heykəli, elə belə deyirəm, yoxdur, sadəcə yadınızda qalsın. Sonda bir şey də soruşum. Ümumiyyətlə biz nə istəyirik? Gedənin ruhu şad olsun, yoxsa qalanın bədəni? Bütün hallarda Allah sizə rəhmət eləsin, ölürlər.